Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna Silahlı Qüvvələrində NATO'nun uzaq mənzilli raketleri və döyüş təyyarələri yoxdur. İqazın APA'ya istinadən xəbərinə görə bunu Ukrayna Prezidenti Vladimir Zelenski özünün Telegram kanalında bildirib. Onun sözlərinə görə Ukrayna bəzi silahlarla bağlı məsələləri tam həll etməyib. Ukrayna lideri qeyd edib ki, silah tədarükü məsələsi Amerika Birləşmiş Ştatlarından asılıdır.